Salam əziz izləyicilər. Bugün daha bir uğurlu nəticəmi sizinlə paylaşacağım. Rəhman müəllim bizə müraciət etdiyi zaman sağ gözündə ifrat dərəcədə yetişmiş katarakta, yəni mirvari suyu var idi. Çox sərtləşmişdi və görməsinə tamamen mane olurdu. Biz fakoemulsifikasiya və göz daxili linza implantasiyası həyata keçirdik. Hal-hazırda həmin gözündə 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Hamınızı salamlayıram. Mənim adım Rəhmandır. Mən uzun illərdir katarakt xəstəliyinə əziyyət çəkirdim. Məni Gülşən xanım məsləhət gördülər, həkimimizi, doktorumuzu. Və mən ona müraciət elədim. O mənim gözümə əməliyyat etdi. Çox razıyam. Demək olar ki, tamamilə görürəm. İndi inşallah daha da ona yaxşı olacaq. O biri gözümə də elətdirməyə hazırlaşıram inşallah. Allah onun əllərini var eləsin, Allah onu xoşbəxt eləsin. Mən sizə də məsləhət görərdim.